Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın xalq artisti, Teatr Xadimləri İttifaqın İdarə Heyətinin sədri, Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının bədi rəhbəri, baş rejissoru və direktoru Azərpaşa Neymətov vəfat edib. Bu barədə reporta Akademik Milli Dram Teatrından məlumat verilib. Azərpaşa Neymətov 76 yaşında dünyasını dəyişib. Allah rəhmət eləsin.